genç kızın mağazadan aldığı suxarinin içindən ölü siçan çıxıb. Gürcistanın Rustavi şəhər sakini Izabella Çaligava Qvirila mağazalar şəbəkəsindən aldığı suxarinin içindən siçan başının çıxdığını bildirib. Qız dərhal xəstəxanaya yerləşdirilib və onun vəziyyəti hazırda yaxşı olsa da müşahidə altında saxlanılır. Əvvəlcə suxarini yeməyə başladım. Hər şey yaxşı idi. Ortasına çatanda içində siçan başı olduğunu aşkar etdim. Bunu təsəvvür edə bilməzdim. Daha sonra xəstəxanaya yerləşdirildim deyə Izabella bildirib. Qeyd edək ki, Tasty Snakes idxalçı şirkəti məsələ ilə bağlı şərh verməkdən imtina edib. Mağaza rəhbərliyi isə satılan məhsulun içərisində nə olduğunu bilmədiklərini qeyd edib.